Ben ve izleyenlerin hamısına salamlar. Bugünleri seher yemeğini hazırladığıma sizinle paylaşır, bölüşürüm. İstifadə edirəm lavaşdan 2 ədəd yumurta, holland pendirim. Bir de ekrana baxaq yaxından, holland pendirim. Çəkilmiş ət maşından keçirmiş mal ətini acı ədimə soğanla birlikdə qovurmuşam. Çox da yağa üstünlük verməmişəm. Çalışmışam ki, əti qızaranda acı suyu getmiş olsun. Ketçup, evdə hazırladığım ketçupdan istifadə edirəm. Bir de ki, mayonez. Bir ədəd yumurtanın ətinin içərisinə tökürəm. Əti artıq duz istiyot vurmuşam. Və bir də ki, qarışdırıram. Mayonezdən istifadə edirəm. Lavaşın içərisinə mayonez çəkirəm. Əgər evdə mayonez yoxdursa, demək qatığa azca günə baxan yağı əlavə edin, çəkin. Onda da daha qəşəng olunur, daha yaxşı dadlanılır. Çünki bilirəm ki, əksər evlərdə qatıq həmişə olur. Mayonezləyirəm, 2-2 böldüm lavaş böyük olduğu üçün. Hazırladığım əti İçərisinə qoyuram. Nazik bir şəkildə, hətta təqribən bir az. Bugün istifadə etmişəm 200 qram mal ətindən, çəkilmiş mal ətindən. 200 qrama qədər pendir, pendiri artıq süd qəzisdən keçirtmişəm və yaxud da ki, hazır süd qəzisdən keçirilmiş pendirlər də satılır. Pendir keçirdiyim süt gəlsin, içərisinə acı səpirəm. Bir az keçup. Yəni bişəndə hər tərəfinə özü yayılır. Çox da əlavə etmirəm. Pomidor xoşlayanlar pomidor əlavə edin üstünə, qoyun xırda-xırda doğrayın. Ketçuptan sonra biraz da holland pendiri səpirəm. Və ehtiyatla bükürəm. Bu şəkildə tava qızana qədər bir ədəd yumurtanı sındırıram. Yaxşıca qarışdırıram. Geniş bir qabın içərisinə tökürəm. Qarışdırdıqdan sonra. Sonra isə hazırladığımı ehtiyatla yumurtanın içərisində fırladıram. Tavanın içərisinə qoyaq, pişsin. Bir üzü qızardıqdan sonra ehtiyatla çevirib, o bir üzünü də qızardıram. Dediyim kimi hazırlamışam, uşaqlara görə böyüklü və kiçikli. Və yaxud da ki, kim xoşlayırsa süfrəyə vermək üçün müəyyən qədər balaca bir ölçülərdə lavaşı kəsir. Bu, o bir üzü də qızardıqdan sonra bugün hazırladığım səhər yeməyi, şifana yeməyi artıq hazır. Kim də hazırlayırsa nuş olsun deyirəm. Kanalımıza baxın, abunə yazılın. Siz de bildiklerinizi benimle bölüşmeyi belə unutmayın. Sağollaşmıram, yine de herhalde deyirəm.